2020-ci il oktyabrın 5-də Kanadanın The Global and Mail qəzetində Mark Makinonun müəllifliyi ilə Ermənistan və Azərbaycan Dağlıq Qarabağ uğrunda döyüşlər başlayır başlıqlı məqalə dərc edilib. Məqalədə prezidentin köməkçisi Hikmət Hacıyevin fikirlərinə yer verilib. Müsahibə zamanı Gəncəyə hücumların Ermənistan ərazisindən həyata keçirildiyini qeyd edən Hikmət Hacıyev, Dağlıq Qarabağın hüdudlarından kənarda münaqişənin zonasının genişlənməsi təhlükəsinin olduğunu xüsusilə vurğulayıb. Eyni zamanda o, Azərbaycanın su anbarı və elektrik stansiyasının yerləşdiyi Mingisevir şəhərinin də hədəfə alındığını bildirib. Müsahibə zamanı Hikmət Hacıyev Ermənistanın öz ərazilərindən Azərbaycanın mülki vətəndaşlarına hücum etməsini münaqişəyə əlavə daha təhlükəli bir ölçü əlavə etdiyini vurğulayıb. Atəşkəs çağırışı həmçinin Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılmasına dair çağırışı ciddi bir mesajla, ciddi bir siyasi mesajla müşahidə olunmalıdır, Hikmət Hacıyev qeyd edib. Eyni zamanda o, Azərbaycan hərbçilərinin Xankəndi və onun ətrafında yalnız hərbi obyektləri hədəfə aldığını bildirib.